Maşə tullantılarının həyətiyanı və pay torpaq sahələrində uzun müddət qalması düzgün hesab edilmir. Sakinlər bu məsələdə diqqətli olmalıdır. Həyətiyanı və pay torpaqlarına toplanan tullantılar təcili ərazidən uzaqlaşdırılmalıdır. Lakin sakinlər həmin tullantıları yandırmaq yolu ilə zərərsizləşdirə bilməzlər, çünki qanun bunu qadağan edir. Zərərsizləşdirmək üçün başqa üsullardan istifadə etmək olar. Məsələn, torpağın dərinliyinə basdırmaq. Əgər vətəndaş e, bu hallara riayət eləyirsə, e, demək o ola bilsin ki, vətəndaş öz qapısında zərərsizləşdirir. Amma pay torpaqlarında heç bir mənşət tullantısından söhbət gedə bilməz. Əks halda inzibati xətalar maddəsi ilə cərimə olunacaq. Heç bir tullantı pay torpağına atıla bilməz. Bəzi sakinlər pay torpaqlarının çirkləndirilməsinə görə təyin olunan cərmələrdən xəbərdardır. Zəbilə vallar, süfdələr həyətimizə yandırırdıq, toplayırdıq bir çökək yerdə həyətimizə yandırırdıq. Sorudan deyildi ki, yandırmaq olmaz, ekologiyaya ziyanlı vurursunuz. Cərimə olduğuna görə də biz həyətdə də zibil yandırmırıq, yuğuruq zibil qabına doldurub gəlirik. Kamaxlıqların içiləri götürür, aparır. Lakin hələ də həyətlərdə toplanan məişət tullantılarının yandırılmasının ekologiyaya vurduğu ziyana görə qanunla qadağan edilməsindən məlumatsız olan sakinlər də var və həttin bir küncündə toplamışıq, yandırdığımızı yandırmışıq. Məlumatımız olmayıbdı bizimki, yəni zibil yandırmaq cəhldir. 17 saylı ərazi ekologiya və təbii sərvətlər şöbəsinin müdürü Akşinqafrov deyir ki, sakinlərin həyətyanı və pay torpaqlarına zibil atmasının qarşısını almaq üçün bələdiyyələrlə də iş görülür. Bələdiyyələr məlumatlandırılır. Rayon kənd bələdiyyələri ilə görüşlər keçirilir, həmləqələrlə aparılır. Sənaye, məişət tullantılarının qalaqlanmaması, yandırılması zamanı ətraf mühitin Monaqzesin tələblərinin yerinə yetirilməsinə görə fiziki şəxslər 500 manatdan 800 manata qədər, fəzili fərlı şəxslər 2000 manatdan 3000 manata qədər, hüquqi şəxslər isə 6100 manatdan 8100 manata qədər cərimə olunur. Akşin Qafrovun sözlərinə görə belə halların qarşısını almaq üçün monitorinqlərə də başlanılıb.